Halk yaradıcılığı. Tərəkəmə folklor toplusu. Hoş gördük sevgili dinleyiciler. Azerbaycan Türk dünyası dünyaya, beşeriyete çok büyük töhfeler verip medeniyet getiribdi. Qədim tarixi olan belə sənət növlərindən biri de xalça sənətidir. Xalça sənətinin qədim tarixə malikdir. Tədqiqatçıların qeyd elədiyinə görə 6 ayda qazıntılar zamanı tapılmış xalçanın tarixi 2500 ilə qədər gedib çıxır. Həm də maraqlı odur ki, xalçan öz rəngini, öz ilkin variantını olduğu kimi qoruyub, saxlayıb. Yəqin də bu, təbii boyalardan irəli gələn bir hadisədir ki, bizim xalqımızın həm də mədəniyyət aləminə gətirdiyi gözəl yeniliklərdən soraq verir. Bizim uşaqlıq devrimizdən bugünümüzə qədər hər zaman bizə sehirli görünən xalçalarımız var ki, bu da adını uçan xalçalar deyirik, nağıllarımızda var. Çox eşitmişik, amma mənə elə gəlir ki, hələ də dünyaya da beş bu bir sirli seyirli olarak kalır. Uçan xalça ne demektir? Uçan xalça ümumiyyətlə mövcuddur mu? Ya tarix bundan sonra bu yenilikleri bize bəxş edəcək mi? Bu barədə tədqiqatçılarımız çox düşünürlər. Bax, buna bir aydınlıq gətirmək üçün, elmə əsaslanmaq üçün qonağımız var. Qonağımız Azərbaycan Rəssamlıq Akademiyasının professoru, əməkdar rəssam Məmməd Hüseyin Hüseynovdur. Məmməd Hüseyin müəllim, xoş gördük, xoş gəlib, səfa gətirmişsiniz. Sağ olun, çox sağ olun. Biz xalçalar haqqında çox danışırıq. Xalçanın yaranmasından, onun elementlərindən, onun bizə gətirdiyi mədəniyyətlə, dünyaya verdiyi töhfələrlə bağlı söhbətlərimiz çox oldu. Bir neçə verilişdə bu barədə söhbət eləmişik və bizim xalçalarımızın gözəlliyi, füsunkarlığı dünya muzeylərinin bəzəyinə çevrilibdir. Dünyanın ən böyük ölkələrinin hansı muzeyinə getsək, orada Azərbaycan xalçasına rast gələrik. İstəyir onun çeşidinlə, gözəlliyinlə, böyüklüyünlə, yəni dünyaya dikte eləyən gözəl bizim sənət növüdür. Yəni bizim baş ucalığımızdır. Bizim mən deyərdim ki, pasportumuzdur. Bizim xalq rəssamı Eldar Mikayılzadənin bir söhbətini dinlədim. Orada deyir ki, xalça bizim ana dilimizdir. Doğrudan da bizə çox şeylər bəxş eləyən o xalçalarımız kodlaşdırılmış formada bugün bizə gəlib çatıb. Bu kodları da Məmməd Hüseyin müəllimlə biz artıq dinləyicilərimizə açıb deyirik. O xalçalar bizə nələri gətirir, bizə nələri deyir. Bax, istəyərdim Məmməd Hüseyin müəllim, uçan xalça hər birimizin uşaqlıqda xəyalımızda canlanan bir sirli, sehirli aləmdir. Bəli, əziz dinləyicilərimizi salamlayıram. Uçan xalça anlayışı bizim mifoloji düşüncəmizdə, nağıllarımızdan bizə gəlib çatan bir fikirdir. Var uçan xalça, var uçan xalçalar. Ümumiyyətlə, xalçanın mifoloji tərəfi, sehirli tərəfi demək olar ki, dünyada araşdırılmamış bir sahədir. Çünki burada bəzi sirlər var ki, o sirlər danışılmayan, bir növ o sirlərin insanın könlünə daxil olması tamamilə başqa bir sahələrdə mövcuddur. Uçan xalça anlayışı bu günləri aydındır ki, bütün dünyada o anlayış var. Uçan xalça anlayışını Min Bir Gecə nağılında Şəhrizadın danışdığı nağılların birində uçan xalça məfhumu o nağıl vasitəsilə bütün dünyaya yayılıb. Yəni dünyələşdirilib. Bəli, dünyəviləşdirilib. Hamı, məsələn, Avropalı da, Amerikalı da, Rusiyalı da, Hind də hamı bilir ki, belə bir anlayış, uçan xalça anlayışı var. Bizim möcüzəli xalçalarımız çox olub. Uçan xalça əgər nə qədər mifolojidirsə, eyni zamanda elə xalçalarımız da olub ki, onlar canlı şəkildə tarixdə bir möcüzə nümunəsi olub. Məsələn, xalçanı bəzən canlı hesab eləyirlər. Bəli, məsələn, daş xalça. Belə bir xalça haqqında da bir neçə kəlmə deyib uçan xalça məsələsinə keçsək, dinləyicilərimiz üçün bu anlayışı qavramaq daha rahat olacaq. Daş xalça üç kilsə deyilən yer ki var bu günləri. O ərazi artıq ermənilər tərəfindən tutulmuş hissədədir, Naxçıvana yaxın bir ərazidədir. Vaxtı ilə səyyahlar, vaxtı ilə alimlər, bəzi dini mövzularda yazan tarixçilər, ravilər qeyd edirlər ki, üç kilsədə
dağın zirvəsində bir daş xalça var. Daş xalçanı orada o kilsənin rahibləri qoruyurlar. Daş xalça o ətrafda olan müxtəlif dərman bitkilərinin toplanılıb, qazana doldurulub, sacayağını həmin daş xalçanın üzərinə qoyub, yandırırlar və həmin sacayağının altında yanan od, yemək halında olan dərman bitkiləri ilə hazırlanmış qazanı qaynadır və daş xalça yanmır. Və sonra daş xalçanı təmizləyib, qoyurlar öz yerinə. Yəni, onu qoruyurlar. O, bir növ ilahi sovqat kimi, ilahi bir nimət kimi qorunan bir əşya olubdur. Bu, həqiqətən də bu olubdur. Yəni, bu bizim ərazimizdə belə bir xalça mövcud olubdur. Bu xalça hətta uzaq Firəngistandan belə hər il 40-50 min zəvvar gəlib həmin o yerləri ziyarət edərdi və həmin xalçanın üzərində od qalanıb və qazanda bişmiş od bitkiləri ilə hazırlanmış yeməyi təbərrük halında kiçik qablarına doldurub hətta Firəngistana qədər onu aparırlarmış. Bu xalça haqqında Əvliya Çələbinin səyahətnaməsində var. O, səyahəti zamanı o yerlər barəsində öz fikrini söyləmişdir. Məlum olur ki, o xalça bəzi rəvayətlərə görə Ənuşiravanın kilsəni o yeri tikdirdiyi zaman onun deməli bir ərmağanı olub. Ərmağan da ilahi sovqat olub. Yəni, deyilənə görə İsa'nın anadan olması, yəni Məryəm əleyhissalam bir mağaraya daxil olub və orada İsa əleyhissalamı dünyaya gətirib və ona inansınlar deyə Allah tərəfindən həmin daş xalçanın üzərində od qalayıb, yemək pişirib, insanlara paylamaq niyyəti ilə göstərirdi ki, böyük möcüzə kimi onlara təqdim etmək istəyib. Və sonradan o deyilənə görə İsa'dan sonra bir peyğəmbərin adını qeyd edirlər, Bəxti Nəsir deyirlər o peyğəmbərə. O peyğəmbərdən sonra gəlib çıxıb Anışlana, xalça orada həmin məbəd tikiləndən sonra orada qalıb. Hətta tarixi mənbələrdə belə bir qeydi var ki, Süleyman Şah Naxçıvana yürüş etdiyi zaman həmin yerlərə gedib həmin xalça üzərində namaz da qılmışdır. Yəni belə bir ravilərin, səyyahların qeyd etdiyi belə bir daş xalça haqqında səlnamə var. Daş xalça möcüzədir, niyə yanmır? İndi müasir dövrdə doğrudan da alimlərin araşdırması daşdan ip almaq mümkündürmü? Belə bir anlayış ortaya çıxıb. Məlum olur ki, bəli, daşdan da ip almaq mümkündür. Müasir dövrdə məlum olur ki, azbest adlı bir daş var. O daşı kətan kimi, həmin daş liflərdən ibarətdir. Yəni, döyülür və onun parçalanan hissələrindən ip alırlar. Hətta Sultan 4. Muradın zamanında Qaya Paşaya həmin azbestdən hazırlanmış, ipdən toxunmuş bir köynəyi öz oğluna hədiyə olaraq vermişdi. Hətta döyüşlərdə bəzi şahlarımız, sultanlarımız, paşalarımız, güclü şəxsiyyətlərimiz, hansı ki onların qorunması üçün həmin köynəklərdən, daş köynəklərdən istifadə etmişlər. O köynəklər çişləndiyi zaman oda atıb yaxardılar, o da onu yandırmazdı və tərtəmiz olub yenə də əyinə giyilərdi və o həmin xalçalarda, həmin geyimlərdə naxışlı olmuşdur. İndi azbestdən dünyada mənə bu yaxında bir dostum Avstriyadan bir ip gətirmişdi. Dedi, bu daşdan alınan ipdir. O ip indi məndədir. Həmin xalçanı təsvir edənlər, kilsə məbədində olan xalçanın təsvirində onun rəngini də təsvir edirlər. Sincab rəngindədir. Yəni şəkərəyə yaxın bir rəngdədir və naxışlı xalçadır. Yəni onun naxışlarına da üstündə od qalanlığı zamanda o naxışlara təsir etmir. Biraz da şəffaf olurmuş. Sonradan o ilahi sovqatın yox olması, hara getməsi, indiyə qədər harada olması məlum deyil. O ilahi sovqat şəklində və yaxud da ilahi əmanətlər içərisində dünyada haradasa ola bilər ki, saxlanılır, gizlədilir və sirli bir aləmə düşür. Amma bu daş xalçanın
kiçik bir sirridir. Çünkü Türk mədəniyyətində yada daşı kultu adlı bir məfhum var. Yada daşı biz Türklərdə o istifadə olunubdur. Yağış yağdırmaq üçün yada daşından istifadə olunub. Hətta yada daşına bənzər xalça bir anlayışından da istifadə ediblər. Hətta bəzi vərnilərin üzərində əjdaha, yəni suyu qorayan əjdahaların təsviri ilə rituallar keçilib, quraqlıq zamanı Tanrıdan, Allahdan yağış istəyiblər. Bu bizim ənənələrimizdə var. Məhəmməd Hüseyin müəllim. Dedi ki, daşdan ipliklər hazırlanıb, o toxunan xalçalar ona görə daş xalça adlanır. Bəli. Hətta döyüş zamanında köynələrdən də həmin ipdən toxunulmuş. Bəli. Bax, bu müasir zamanda, indi onlardan min illiklər keçib, bu müasir devrimizdə texnikanın bu qədər inkişaf elədiyi vaxtda bu daş ipliklərdən istifadə edilmək mümkündür mü? Çox təəssüf ki, bu günləri daş ipliklərdən Avropada, dünyada istifadə edirlər. Kosmik sənayedə və yaxud da müəyyən dərin texnoloji proseslərdə istifadə edirlər. Artıq Avropalılar bizim nağıllarda olan, rəvayətlərdə, dastanlarımızda olan məsələləri artıq real həyata keçirə bilirlər. Məlumat elə qiymətli bir şeydir ki, məlumat elmdən ibarətdir. İdeyanı verir. Bəli, ideya elmdə həll olur. O elmin sonra üzərində işləməlisən, onu materiala çevirməlisən, yəni insana xidmət edən bir hala çevirməlisən. Və ondan da onlar bu şəkildə istifadə edirlər. Azbestdən alınan ipliklər bu günləri dünyada mövcuddur. Mənə də o nümunədən gətiriblər və mən gördüm ki, doğrudan çox incə bir nə pambığa oxşayar, nə yuna oxşayar, nə ipəyə. Amma ipək kimi parlaq bir möhkəm ipdir. Bu qədimdə bizim ərazilərimizdə bundan istifadə ediblər və bizim xalça anlayışımızda, xalça dastanımızda, xalça məhfumumuzda bu var. Dünyaya Türk bu ipliyi də verib, amma bu gün özündə yox. Keçən verilişlərin birində mən iplər barəsində azacıq da olsa danışdım. Yəni ip kultu olub. Bizdə ip elə bilmədi, hətta ipə də and da içirlər. Bizim iyi geyimimizi təşkil edən ipdir. Bizim ətrafımızı, çadırlarımızı təşkil edən ipdir. Yaşadığımızı təşkil edən ip olub. Yəni ipə and içirlər, ip kult olubdur. Bu üç kilsə dediyimiz, bunun təməlini Türk qoyub. Üç kilsə, bu günləri üç məzdin deyirlər ermənilər. O ermənilərin ərazisində qalan, yəni Naxçıvan ərazisində yaxın olan bizim tarixi abidəmizdir. O bizim məbədimizdir. Bu gün o ərazidə qalıbdır və həmin əmanət də o dövrdə ord olubdur. Yəni Övliyə Çələbi səyahətnaməsində bunu qeyd edir. Daş xalça barəsində ki, məlumat sonra itir. Yəni onu qoruyan rahiblər, onu qoruyan yəni dindarlar həmin xalçanı ilahi sovqat kimi kimlərəsə ötürüblər. Yəqin ki, zaman gələcək. Bəli. Türkün yaratdığı sirri. Çünki peyğəmbərin yəni üzə çıxacaq. Biz müqəddimə kimi daş xalçadan biz uçan xalçaya keçə bilərik. Yəni daş xalçamızın od qalanır, uçan xalça isə uçur. Biz xalçalarımızdan danışanda, onun naxışlarına baxanda biz adicə gözəl, bəzəkli bir xalça görürük, naxış görürük. Amma o naxışlar barəsində düşünməyə beynimizin gücü çatmır. Əgər düşünməyə beynimizin gücü çatsa, yəni ağlımız, idrakimiz o ornamentlər, naxışlar barəsində düşünməyə bizi vadar etsə, biz başqa aləmə düşmüş oluruq. Yəni bizim beynimizin naxışlarla bərabər uçmaq prosesi başlayır. Biz həmin uçma prosesində könlümüz açılır və xalça öz sirrini öz bəndəsinə, yəni insana yavaş-yavaş verməyə başlayır. Bu, ağlın, idrakın, könlün və sonda ruhun işidir. Və uçan xalça anlayışını başa düşmək üçün bu proseslər mütləq insan. Ağıl, idrak, könül və ruh. Bəli, bu dörddən sonra uçan xalçanı anlaya bilər ki, nədir? Uçan xalça püşüb dünyasına iki istiqamətdə yaxındır. Biri maddi tərəfdən, biri ruhi tərəfdən. Maddi tərəfdən uçan xalçalar anlayışı Azərbaycan xalça şünaslığında var. Amma o işlənməyib. Heç kəs o barədə düşünməyib belə. Bəli, çətin proses olur. Çətin proses deyil. Sadəcə onları düşünmək və axtarış lazımdır, sevgi lazımdır. Çünki bu da könül məsələsidir. Mən biraz könlümü açıb uçan xalçalar haqqında bir məqalə yazmışam. Yaxınlarda onu dərc etdirəcəm. Bizim Təbrizin şimal-şərq hissəsi də belə bir dağ var, uçan dağ. O dağ Təbrizi şimal-şərq tərəfdən, əsasən şərqə meyilli tərəfdən qoruyan bir dağ silsiləsidir. Həmin dağın adı indi də uçandır. Vaxtı ilə Hülakü xanın dövründən də əvvəl o uçan şəhəri daha qədimdən mövcud idi.
Uçan şəhərində yaşayan, Uçan dağının adı ilə bağlı, Uçan şəhərində türklərin ən incə, ən möhtəşəm, ən böyük sənətkarları xalçalar toxuyurdular. Və Uçan xalçasılığı gizli şəkildə tarixdə qalıbdır. Sonraki dövrdə o şəhərə hücumlar çox olub. O şəhərin necə Çində saxsı qabların sirləri uzun müddət qalıbdırsa, Uçan xalçaların da öz sirləri olubdur. Və bu xalçalar şahlara, bu xalça əl çatmaz insanlara layiq olan xalçalar olubdur. Bu şəhərin Hülakı xanın dövründə bir hücum olur o şəhərə. Uçan şəhəri dağıdılır, yandırılır, məhv edilir. Çünki Uçan şəhərinin insanları da könül insanları, ruh insanları olublar. Onlara bir kənardan baxanda onları yalnız düşüncəli insan, düşüncəli bir qövm kimi baxıblar. Çünki çox düşünən insanlar olublar. Ağıllı. Bəli. Uçanlılar köçürlər Təbrizə. Baxmayaraq ki, Təbrizdə də xalçaçılıq sənəti var idi. Yəni, uçanların şəhərində yaşayan xalçaçıların Təbriz xalçaçılığına yenilik gətirmələri tarixdə tam şəkildə araşdırılmayıb. Və uçan xalçalar anlayışı o zamanlar Hülakı xan dövründən məşhurlaşmışdı. Uçan şəhəri dağıdılandan sonra o şəhəri sonradan bərpa etdilər. Çingiz xanın sülaləsindən olan Mahmud orada Şam Qazan qalası olubdur. Onu bərpa etdirir və orada bir evlər saldırır və istəyir ki, o şəhəri yenidən bərpa etsin. Çünki bilməyərəkdən dağılmış bir yer olub. Bu, Monqolların dağıtdığı ən möcüzəli bir yer olubdur. Sonrakı dövrdə o şəhəri bərpa etsələr də o şəhər bərpa olunmadı. Yəni, o şəhər öz enerjisini itirdiyi üçün artıq o sənətkarların nəsilləri Təbrizdə öz fəaliyyətlərini davam etdirirdi. Hələ Təbrizin özündə uçanlıların toxuduğu xalçalar uçan xalçalar deyirdilər. Uçan xalça anlayışı bizdə uçmaq, qanadlanmaq feili ilə bizim beynimizə düşübdür. Amma bu, ağıl və idrakin məsələsidir. Amma bizdə könül və ruhun məsələsinə gələndə biz uçan xalçalar yox, uçan xalça anlayışında danışmalıyıq. Bəli, uçan xalça bizim könlümüzdən keçib ruhumuzdan qidalanan enerjinin hesabına ortaya çıxa bilər. Biz bilirik ki, rəvayətlərdə Həzrəti Süleymanın uçan xalçası olduğu və bütün dünya şahlığını yaratdığı üçün bütün dünyanı uçan xalça ilə gəzib, dolanıb, seyr etdiyi, müşahidə etdiyi, ravilərin verdiyi dini xəbərlərdə var. Bu, bizə çox mifoloji şəkildə görünür, biraz bizə daha nağılvari şəkildə görünür, amma bunun inanclarda olduğu labüddür. Hətta ravilərin söylədiyi belə bir hadisə də olub, Süleyman Peyğəmbər uçan xalçada yer üzünü müşahidə etdiyi zaman qürurlanır, ürəyində bir qürur hissi yaranır və o öz vəziri Asiflə xalçada seyr edirdi yer kürəsini və birdən onun içində olan qürur mənim şahlığım anlayışı beynində biraz bir cüzi şəkildə yaranması Peyğəmbərin Allah tərəfindən sınağa çəkilməsinə səbəb olur və uçan xalça ətəyini bir az əyir, o vəziri ilə sürüşür, xalçanın aşağı hissəsinə düşür və orada anlayır ki, uçan xalça da ona Allahın hədiyyəsidir ki, o yer üzünü tez uçub, tez getsin, tez görsün, tez baxsın. Fikir verirsiniz, bəzən biz o min bir gecədəki uçan xalça nağılından sonra təyyarələr, uçmaq anlayışını insanlar formalaşdırdılar və quşlarla bərabər uçlaşdırdılar. Uçan xalçanın sirri Nizami Gəncəvinin əsərlərindədir. Mən Nizami Gəncəvinin əsərlərində uçan xalçanın sirlərini, onun göydən gəlməsi, göyə qayıtması və uçan xalçanın bir anlayış olaraq sonradan 15-16-cı əsrin miniatür rəssamlarının əsərlərində necə həkk olunduğunu anladım. Böyük Nizami öz hikmət xəzinələrində, yəni beşliyində, bir dənə əsərində o Həzrəti Peyğəmbərin miracı səhnəsini verməyib, amma dörd o əsərində Həzrəti Peyğəmbərin miracı səhnəsində uçmaq anlayışını, uçan xalça anlayışını gizli şəkildə öz əsərində vermişdir. Məndə belə bir fikir yarandı. Uçan xalça siz indi danışdınız, bu mifoloji tərəfidir. Amma əslində uçan xalça o
şəhərin adınla mı dinləyicilərimizə aydın olsun deyə. Bizim o nağılda, nağıl varı bugün bizdə sirri qalan. Bəli. O siz dediyiniz ki, təyyarələrin uçuşuna bənzətdiyimiz xalçaların o mifoloji cəhətini Bəli. Qoyuruq bir yana. Əslində o şəhərin adınla mı bağlıdır? Bizdə demək olar ki, uçan xalçalar anlayışı vaxtı ilə bizim xalçasılığımızda olduğu üçün, yəni nəsildən nəsilə bu şəkildə keçibdir. Amma o izi itibdir. Yoxsa birinci dəfə bəlkə Azərbaycan radiosunda bu barədə ilk dəfə məlumatı mən verdim. Çünki uçan xalçalar uçan şəhərində yaşayan insanlar yaradır. Yəni onunla bağlıdır, elə deyilmi? Bəli, o zaman üçün, amma bu o demək deyil ki, uçan şəhərindən də əvvəl uçan xalça haqqında anlayış yox idi. Bu var idi. Dindəndir, nağıllarda, bizim nağıllar deyil, əslində nağıla da bu din formatından keçib, yəni inanc formatından keçibdir ki, və nağıllarda... Yəni, reallıqdan yaradır. Bəli, öz əksini tapıb. Məsələn, gəlin götürək, Həzrəti Məhəmməd Peyğəmbər Mirazı hikmət sultanı olan Böyük Nizaminin əsərinə biraz müraciət edək. Biz görürük ki, Azərbaycan miniatürlərində Həzrəti Məhəmməd Peyğəmbərin mirazı səhnəsində Həzrəti Məhəmməd Peyğəmbər büraq atındadır. Büraq atına əyləşib, büraq atı ilə göylərə qaldırılır, mirazı qaldırılır. Biz Quran-ı Kərimə inandığımız üçün biz bilirik ki, bir müsəlman kimi miraz surəsi də vardır Quranda. Həzrəti Peyğəmbərin mirazına aid çox böyük orada kəlamlar Allah Taala bizə göndəribdir. Çünki miraz ən böyük hadisə olduğu üçün Nizami Gəncəvi bu mövzuya çox müraciət edib. Ona görə Nizaminin miraz səhnəsində uçan xalça haqqında belə bir anlayış var. O əvvəlcə atı yel adlandırır, külək, uçan bir şey adlandırır. Həmin buraq atını, deməli, sizlər xəzinəsində balaca bir bənddə belə deyir, at deyil, göyərçindir, kəklikdir, qızıl quşdur, ya humaydır, qumrudur. Bəs bu necə uçuşdur? Bu sətirlərində böyük Nizami göyərçinin adını çəkir, kəkliyin adını çəkir, qızıl quşun adını çəkir, humayın adını çəkir, qumrunun adını çəkir, 5 dənə quşun adını çəkir. Bizim türk mifologiyasında bu var və atı da, buraqı da həmin quşların uçuşuna uyğunlaşdırır. At qanadlı quş deyil. Bənzətmək isə artıq Nizami Gəncəvi uçuş anlayışını Sirlər Xəzinəsində bir sətirdə verir. Amma sonraki Sirlər Xəzinəsində yenə davam başqa bir bənddə deyir ki, deyir, yel qanadlı köhləni arxada qoydu uçdu, atının tərliyini mələklər göydə qucdu. Deməli, atın üzərində tərlik var. Yəni, Həzrəti Peyğəmbəri həmin tərliyə əyləşdirib mələklər. Və tərlik varsa, mütləq onun üzərində xalça var. Və bu xalçanın mələklər tərəfdən qoyulması isə onu sübut edir ki, bu xalça mələklərin vasitəsilə xalçaya qoyulub. Bu, ilahi sovqatlar mərhələsinə keçir. Nizami Gəncəvi təkcə atı yox, onun üzərindəki əşyaları belə öz sirlər xəzinəsində ehtiva edir. Və onu bildirmək istəyir insanlara ki, bu sirlər aləminə aiddir. Sonrakı yerdə deyir ki, buraqla Həzrəti Məhəmməd Peyğəmbər miraz etdikdən sonra onu bütün mələklər götürür və müxtəlif yerlərə gedir Həzrəti Məhəmməd Peyğəmbər. 4 mühüm mələklə görüşür. Bir sətrində də, deməli, bu Leyli Məcnundakı deməli, əsərində Məhəmməd Peyğəmbər mirazı səhnəsində belə bir şey deyir Nizami Gəncəvi. Bir rəf-rəf səninlə mənzilə vardı, o sidrə taxtına səni apardı. Buraq atı müəyyən bir mərhələyə qədər üzərindəki o xalçada oturan Həzrəti Məhəmməd Peyğəmbəri müəyyən mərhələyə qədər göylərə aparır. Bir rəf-rəf səninlə mənzilə vardı. Deməli, Həzrəti Məhəmməd Peyğəmbəri sonra rəf-rəf deyilən bir anlayışa mindirirlər. Bəziləri onu at adlandırır. Şərq alimlər, Nizami Gəncəvin əsərini araşdıranlar isə deyirlər ki, bu xəyali atdır. Bəziləri deyir ki, bu xəyali at deyil. Onu buluda bənzədənlər var. Buluda bənzədən miniatür rəssamları onu bulud kimi təsvir ediblər öz təsvirlərində. Amma bəziləri isə, bəzi ürfan alimləri onu nur saçaqlı adlandırıblar. Nur saçaqlı, saçaq anlayışı xalçaya aid. Həzrəti Məhəmməd Peyğəmbəri buraq atı ilə gətirib rəf-rəfə mindirirlər. Rəf-rəf zəmin uçan xalçadır ki, bəlkə də bizim Süleyman Peyğəmbərin uçuşuna aid olan xalça kimi ola bilər. Və yaxud da götürək rəf-rəfə oturan Həzrəti Məhəmməd Peyğəmbərin xalçası nurlu saçaqlı olubdur. Bu Nizami Gəncəvinin əsərində gizli şəkildə bizlərə çatıbdır.
Amma bir yerdə də var, deyir, o sidirə taxtına səni apardı. Deməli, artıq burada xalçaya müraciət edir Nizami. Yəni, deyir ki, o sidirə taxtına səni apardı. Sidirə, sidirətül müntəha deyirlər. Yəni, sidirətül müntəha göylər ağacıdır. Dünya ağacı anlayışında göylər ağacı qallaktikalardır. Sidirə ağacı elm aləmində bu günləri bu şəkildə Nizami Gəncəvinin əsərində öz əksini tapıb. Arxacızdan deyir ki, Nizaminin İskəndər namədəki əsərində isə görün nə deyir. Deyir, sidirədən, yəni qallaktikalardan sonra Ərşin Park səqfinə qədər İsmətdən bir kilim, kilim sözü işlədir, döşədi dilbər. Artıq burada məsələ bitir. Artıq o qallaktikalar sidirədən qutardıqdan sonra başqa bir aləm başlayır. O aləmi Nizami Gəncəvinin söz qüdrəti belə aça bilmir. Və onu hansı şəkildə izah etməyi, böyük Nizami bütün söz qüdrətini toplayıb bu şəkildə verir ki, İsmətdən bir kilim döşədi dilbər. Görün, İsmətdən bir kilim döşədi. Artıq kilim anlayışı, xalça anlayışı göylərdə olan, bir sonu bilinməyən bir kilimin, kilim siz bilirsiniz ki, o zaman Nizami Gəncəvi dövründə xalça demək idi. Yəni, türklər xalçaya kilim deyirlər. Bir xalça döşəndi. O xalça altı yoxdur. Xalça göydə qərar tapır. Bizim anladığımız kimi bu boşluqda qərar tapır. Mahum bu uçan xalça anlayışının Nizaminin əsərində bu şəkildə qoyulması möcüzədir. Yəni, uçan xalça anlayışı bu günləri insanları çox düşündürməlidir. Bizim ağıllı, idraklı, ruhlu babalarımızın yeri cənnət məkanıdır yəqin ki. Min illərdir o babalarımız bizə bu qədər böyük sərvətlər qoyubdur. Bu sərvəti təkcə Türk dünyası yox, bütün dünya yararlanır. Çox arzu eləyərdik ki, o ağıllı babalarımızın yolunu biz də o ağılla, o idrakla, o ruhla davam elətdirək. Çox şükürlər ki, belə sənətkarlarımız, sizin kimi sənətkarlarımız var ki, onları bugün dinləyicilərimizə açırıq, danışırıq ki, bunlar nə deməkdir, sirri nədədir, harada gəlir və hara gedəcəkdir. Mən də xalçalarımızın möcüzələri çoxdur. Biz yaxşı ki, bunu bir silsilə şəkildə belə insanlarımıza çatdırdıq və çatdırmaqdayıq. Yəni, xalqımız öz mədəniyyətini, özünün ayrılmaz hissəsi olan xalçanı daha yaxşı dərk etmək, tanımaq üçün maariflənməlidir. Çünki bizim özümüzə qaytaran, bizim xalqımızın qüdrəti xalçadadır. Biz xalçanı yaxşı öyrənməliyik. Onun həm mifoloji tərəfini, onun həm tarixi tərəfini, həm elmi tərəfini. Mən bir xəyali atdan söhbət etdi. Xəyali at bizim ağlımızın sürəti və ağlımızın qüdrətidir. Xalçalarımız şriftlə, yəni şifrələnmiş, ornamental bir varlıqdır. Mən sizə təşəkkür edirəm. Çox sağ ol, Xətay xanım. Bu sənətin öyrənilməsində fədakarlıq edən və ona yol göstərən, yol açan insanlarımıza çox sağ ol deyirik. Biz də sizə çox sağ olun deyirik, sağ ol. Təşəkkür edirik. Qonağımızı bir daha xatırladırıq. Azərbaycan Rəssamlıq Akademiyasının professoru, tədqiqatçı, xalçaçı rəssam Məhəmməd Hüseyin Hüseynov. İnsanlara haydere bir eşkin destesi Tərkəmə folklor toplusunu dinlədiniz. Toplunu hazırladılar müəllif Xətay Sahibin, rejissor Tahir Salmanov, səs operatoru Rəşadə Navai qızı. Sağ olun, sağlıqla qalın. Ağzı zərti yarımda
dərdi yarım.